İsrailin Qəzza zolağına hava hücumlarında həlak olanların sayı 2600-ü ötüb. 10 minə yaxın adam yaralanıb. Mindən çox adamın axtarışı davam edir. Həmasın İsrail ərazisində hücumları nəticəsində ölənlərin sarı isə 1400-ü ötüb. İsrail Həmasla müharibənin növbəti mərhələsinin başlayacağını elan edib. Bu mərhələdə Qəzza zolağına havadan, dənizdən və qurudan zərbələr nəzərdə tutulur. Geniş miqyaslı əməliyyat öncəsi İsrail hökuməti Qəzza zolağının şimalında yaşayan 1,1 milyon əhaliyə cənubda köçmələri barədə xəbərdarlıq edib. İsrail ordusunun hesablamalarına görə Qəzza zolağının şimalını yarım milyona yaxın insan tərk edib. Quru əməliyyatlarına hazırlaşan İsrail qüvvələri Qəzza zolağı ilə sərhədə toplaşıb. Birləşmiş Ştatlar isə regiona ikinci aviadaşıyıcı gəmisini göndərib. Bu arada İsrailin hərbi dairələri oktyabrın 7-sindən bəri Yordan çayının qərb sahilində Həmas təşkilatının fəallarının saxlanıldığını bildirib. Məlumatda deyilir ki, ümumiyyətlə terrorçuluq fəaliyyətinə şübhəli bilinən 330 adam saxlanılıb, onlardan 190 nəfərinin Həmasla əlaqədar olduğu müəyyənləşdirilib. İsrail Livan sərhədində atışmalar nəticəsində Livanın Nakura şəhərindəki Birləşmiş Millətlər Təşkilatının missiyasına raket düşüb, insan itkisinin olmadığı bildirilir.